Ölkə ərazisində əsasən təqaüd kartlarından pul vəsaitlərinin naməlum şəraitdə oğurlandığı barədə polis orqanlarına çoxsaylı müraciətlər daxil olub. Həyata keçirilən əməliyyat texniki tədbirlər nəticəsində qeyd edilən əməlləri törətməkdə şübhəli bilinən 1996-cı il təvəllüdlü Nuranə Məmmədova saxlanılıb. Həmin şəxs taladığı kartlar barədə məxfi məlumatları eyni əmələ görə artıq həbs olunan tanışı Asif Səmədovdan əldə etdiyini bildirib. Daha sonra o, zərər çəkənlərin kart məlumatlarını müxtəlif mobil tətbiqlərə əlavə edərək qeydiyyatdan keçməklə hesablardakı pul vəsaitlərini nağdlaşdırıb. Qeyd edək ki, Nuranə Məmmədova bu yolla 100-dən artıq vətəndaşın hesabında olan müxtəlif məbləğlərdə pul vəsaitini ələ keçirib. Pensiya və təqaüd kartlarını müxtəlif üsullarla ələ keçirib, mobil tətbiqi yaradaraq nağdlaşdırmışam. Həmin vəsaitləri onlayn mərcun və şəxsi istifadəm üçün istifadə edirəm. Eyni əmələ görə artıq həbs olunmuş Asif Səmədovun isə bankomatların yanında dayanaraq vəsaitlərini nağdlaşdırmaqda çətinlik çəkən şəxslərə yardım etmək adı ilə yaxınlaşaraq onların kart məlumatlarını ələ keçirdiyi sübuta yetirilib. Faktla bağlı cinayət işi başlanılıb, Nuranə Məmmədova barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırma aparılır.